deyirəm ki, mən də qapılarda qalmışam. Öz eviniz deyil bura. Öz eviniz deyil, bura qaynatam deyil. Öz evim var idi, satdım. Yəni yoldaşım dializə düşəndən sonra satdım böyrəyinə görə. Yəni imkan olmadı da. Mən də özüm də getdim hərbiyə, hərbidə də bu vəziyyətdə yaralandım, gəldim. İndi də qalmışı qapılarda. Vətən müharibəsi qazisi Ağcabədi rayonu Yuxarı Qiyamətdinli kəndindən olan Daşdəmirov Fərhad günümüzdə olan digər qazilərimiz kimi onlara olan diqqətsizlikdən problemin çoxluğundan şikayətçidir. Həyat yoldaşı dializ xəstəsi olan qazimiz dəfələrlə rayon icra hakimiyyətindən problemləri ilə bağlı hansısa addımların atılmasını gözləsə də heç bir yardımın edilmədiyini deyir. Vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar, hər birinizdən. Videonu beğenip, play yazıp ve paylaşmanızı xahiş edirəm. Çünkü siz bunu etməklə bizim çəkiliş etdiyimiz ailənin problemini istimaliləşdirmiş olursunuz. Bu günlər sizə bir qazi ailəsinin, daha bir qazi ailəsinin problemlərlə bağlı danışacağım. İlk öncə vurğulayım ki, Ağcabədi rayonunun hansı kəndidir? Yuxarı Qiyamətdinli kəndi. Zəhmət olmasa vətəndaşın özünü götürür. Yuxarı Qiyamətdinli kəndi. Mənim daşlarım Fərhad Sevdalıoğlu. Telefon nömrəmi də deyə bilərsən? 51-525-4212. Qazisiz. Qazi, bəli. Yoldaşınızdır, uşağındır. Qızım var. Yoldaşın da dializ xəstəsidir. Dializ xəstəsidir. Həftədə 3 dəfə dializə gedir. Aha. Mən özüm. Harda yaralanmışsınız? Mən Şuşa kənddən. Şuşa kənddən. Şuşa kənddən, hə. Şuşanın Şuşa kənddən. Bəli, bəli. Şuşanın Şuşa kəndində yaralanmışam. 38 gün döyüş görmüşam, 44 günlük döyüşüm. Ayın 1-ci günü, noyabrın 1-ci günü yaralanıb getmişəm hospitala. Bu gün indiyənə qədər də ki, hələ ki bizim evə yanı gətirib. Bəs bura Ağcabədi rayonunun Yuxarı Qiyamətdinli kəndidir. At familiyası bir də deyək. Daşdəmirov Fərhad Seydəloğlu. Daşdəmirov Fərhad Seydəloğlu. Telefon nömrəsi də deyək. 51-525-4212. Hə. Bəs bu Ağcabədin icra başçısı, mən yaxınlarda bir qazi çəkmişdim. Ağcabədin icra başçısı mən məhkəmə verib ki, biz qazilərlə daimi dəstək oluruq. Bir vaxtı gəlib mən maraqlanmır da ki, bunların nə tərdə dolanır, necə dolanır. Bəs deyir axım, yardım eləyirik, dəstək veririk. Bir üç dəfə ailəyini göndərirlər, o da gətirib sağlayırlar orada idarədə. Orada iyilənmiş halında gətirib verirlər bunlara, orada da çolpa iyilənib götürüb tökürlər ayağını. Yəni heç bir iyilənmiş çolpa yoxdur. Bəli, iyilənmiş çolpanı gətirib verirlər bizim evə. Yəni bizə heç bir köməkliyi olmuyor. Yəni bələdiyyə Əzəm əlimə deyirəm ki, mənim də qapılarda qalmışam. Öz eviniz deyil bura. Öz eviniz deyil, bura qaynatam deyil. Öz evim var idi, satdım. Yəni yoldaşım dializə düşəndən sonra satdım böyrəyinə görə. Yəni imkan olmadı da. Mən də özüm də getdim hərbiyə, hərbidə də bu vəziyyətdə yaralandım, gəldim. İndi də qalmışı qapılarda. Yəni, qızınızı neçə yaşlar üzrəsə? 8 yaşına keçir. Məktəbə gedir? Məktəbə getmir. Gedirəm Əzəm müəllimə deyirəm ki, mənə bir məhlə verir. Bələdiyyə sədrinə. Bəli, bələdiyyə sədrinə deyirəm ki, mənə məhlə verir. Sonra 3 sotmu, 2 sotmu verirəm, bir ev qaraldım, girim içinə də. Bəs qız uşağım var, heç olmasa məktəbə getsin. İndi yoldaşım da şimdi bir dənə görə imkanlaşdırıb bir xadimətdən zaten tutarıq, heç olmasa yoldaşıma baxardı. Mən özüm bu vəziyyətdəyim, yoldaşım bu vəziyyətdədir. Yəni dolanmaq çətindir. Həftədə onun hərbiyə. Gedib burada mənim əmin nəvəsi var, onu göndərib hərbiyə. Babuskası olmayalım ya, bu adamı göndərirlər. Bəs bu bizim dövlətimiz, ali başkomandanımız var. Bunu məmurlar gəlsin, yoxlasınlar, araşsınlar ki, sən niyə getməmişsən yaxşı döyüş vaxtı döyüşə? O adam ona deyir, sənə yalvarırdım, get torpağa. Almayırdın deyir. Bəs yaxşı, mən kimə deyim dərdini? İcra başçısının yanına getsən deyir, nə bu pandemiya ilə heç kim qəbul eləmir. Qəbul eləmir, heç kim qəbul eləmir. Bəs deyir axım, icra başçısı deyir axım. Cənab başçımız deyir axım, biz qəbul eləyirik, evlərdə bax. Heç kimi qəbul eləmir. Rafil müəllim sizi qəbul eləmir. Xeyr, xeyr, qəbul eləmir. Harada yanı şikayət eləmişik, şikayətə də baxan yox. Yox, mənə iddia verir ki, mənə şikayət edir məhkəməyə ki, Rafil müəllim. Xeyr, xeyr. Bəs biz qazilər qəbul edirik, kartofun yolluyuruq, soğanı yolluyuruq. İndi ağrısı var deyir, bizə nə aidiyyətdir, nəsə sonra yeməyi yolluyuruq. Yox, yalan deyir. Nə yollamışlar bazı sizə? Deyir, geçsin də. Kişidən əmi korona idi, bir də çolpa idi, o da iyilənmişdi, bir də spirt zat, maska, bir paket. Deyirəm ki, ailəm xəstə, deyir, ailəyə mən xəstə eləmişəm, bax, qoluna bax. Bax, qolu bu vəziyyətdə, dializ xəstəsi deyir, ailəni mən xəstə eləməm ki, ona. Xəstədir deyir? Ha, şey, kənd nümayəndəsi, bələdiyyəsi. İcra nümayəndəsi. İcra nümayəndəsindən bələdiyyəsi. Deyir, mən sən ailəni xəstə eləməm ki, ona deyir ki, olmayıdı xəstə. Bəs yaxşı, mən nə varım, bəs ailəmi götürür, mən kimə gedim müraciət edim, hansı tərəfə müraciət edim? Bunlar baxmırlar, bizim ali baş komandanımız da hamıya əmr edir ki, qazilərə, yəni bu vəziyyətdə olanlara köməkliyə olsun, olunmur.
Yani icra başçıları, memurlar bunların heç birisini yani ideal aparmır. Bilmiyorum yani ne bileyim. Hal hazırda sizin probleminiz evsizlikdir. Bəli, bəli, evsizlikdir. Yani yoldaşın dialet xəstəsidir. Bir övladınızla kalmışsınız ortada. Özün de qazisən. Yani döyüş vaxtı gözümü itirdim. Gözün görmür. Gözlərim de yani bir 20% görür, bir 30% görür. Sol gözümdə 20%dır, sağ gözümdə 30%dır. Həkim də açıqı taxım, mən də utanmamca açıqı taxmağa. Neçə yaşınız var? 32. 32 yaş. Ona görə taxa bilmirəm askınları. Tanrım. Bəlidəndir. Mən də istəyirəm ki, mənim kızım oxusun. Kimdənsə balası kim gitsin, heç onun instituta gitsin, qəbul olsun. Bəs mənim bir uşağım var. Bəs bu oxumayandan sonra, da bu kör olandan sonra mən nə tərbə olamacım, yoxsa? Var heç onu da bu bizi çəkib aparıb sağlayadı. Bir kız uşağıdır. Dəyərli dostlar, əlimdən heç nə gəlmir demeyim. Hər birinizdən xahiş edən videonu bəyənin, rəy yazın və paylaşın ki, qazimizə qarşı hörmətsizlik edən məmurlar cəzalandırılsın. Mən böyüşümün də deyib, orada fəxri fərmanım da oradadır, fəxri diplomum da oradadır. Hamısını da sağ olsun, veririz. Kənarda götür, yaxından götür. Yaxından Hər birinizdən dəyərli dostlar videonu bəyənin, rəy yazın və paylaşın. Çünki qazi qardaşımız məhz sizin bu əməyiniz nəticəsində problemini istimailəşdirə bilər. Mən buradan Azərbaycanın icra başçısı Cənab Rafiq müəllimə müraciət edirəm. Bir daha müraciət edirəm. Cənab başçı məni, mən ötən dəfə də dedim, məhkəməyə verib. Bir qazi ailəsi ilə bağlı dedi ki, bəs o qazi müharibə vaxtı gedib öz qohumlarını çıxardanda atılan raket nəticəsində yaralanır. Üç uşaq ilə getdim, çəkiliş elədim. Yoldaşı ağladı ki, dəfələrlə qəbula getmişəm. İcra başçısı məni qəbul eləmir. Mən də burada özüm də şəhid ailəsinə, biraz da belə şeylər, haqsızlıqları o qədər görmüşəm ki, doğrudan da pis oldum, biraz sərt danışdım, özüm də fərqinə vardım, etiraf edirəm. Çünki üç uşaq anasını və həyat yoldaşı qazı olan bir şəxsi qadını qəbul etməmək, onu, necə deyirlər, icra hakimiyyətinin önünə kənd arasında süründürmək biraz yaxşı qəbul edə bilmədi. Bəlkə də çoxsa yaxşı qəbul edir. Bəlkə də cənab başçı o cür qəbul edir deyil, ona görə mənim məhkəmə verdi. Və orada bir neçə iddiada göstərmişdi ki, mən həmişə qazilərə dəstək duram, həmişə kömək edirəm. Amma bir gün, bax, onun dediyinin əyanı sübutu buradadır cənab başçımızın. İkinci orada göstərmişdi ki, mən bəs çəkdiyi qazi müharibədə o yox, mülki qazidir. Halbuki o absurd bir iddiaydı. Yəni, qardaş, bu da müharibə qazisi. Üçüncüsü deyirdi, biz onları hər cür dəstək oluruq. Bu da üçüncü əramizi. Məni məhkəməyə vermək çox asandır. Kreslodasansa, cənab başçı, məni tutdura da bilərsən. Məhkəməyə də verə bilərsən. İstədiyin cərməni cəzalandıra bilərsən. O qərarı istədiyin formada icra elətdirə bilərsən. Bunlar çox asandır. Amma vətən uğrunda canını fəda edən insana baxıram ki, kömək eləmək. Bir jurnalisti, özə şəhid və ailəsi olan jurnalisti incitməkdən qat-qat çətindir. Təşəkkür edirəm. Siz gəlin qazinin problemlərlə məşğul olun. Cənab prezident dediyi kimi, qazilər bizim milli sərvətimizdir. Gəlin, kömək edin, dəstək durun, dayaq durun. Bu qazi evsiz qalmamalıdır. Asandır danışmaq, boş-boş danışmaq asandır. Bunlar bəzilərimizin övladları kimi, bəzilərinin zəhmət olmasa, bəzilərinin övladları barlarda şəkil çəkdirib yayanda. Belə, rumka qabağında. O oğullar bizi qoruyur. Az-azıq vicdanınız olsun. Onu bilmir. Balanızın şəkli ilə bunun şəklini, bunun balasının şəklini yan-yana qoyun. Bu qız məktəbə getmir və bunun günahkarı da bizlərik. Dəyərli dostlar, hər birinizdən videonu bəyənin, paylaşın və qarşı eləm. Rəy yazın ki, istimailəşsin. Bir daha öz atmam yavı deyil. Daşdan röftəhə seyirəm. Azərbaycan rayonunun yuxarı qəmətini kəldi. Telefon nömrəni 051 525 42 Oldu, teşekkür ederim. Çok sağ ol.